Hello everyone, salam herkese. Bugün 4. sınıf dərsliyindən 1. bölmə 3. dərsindəyik. İnşallah ki, bundan qabaqki dərslərimiz tam aydın olub. Present simple qaydasını keçmişdim, digər videomda var, amma 4. sınıf qaydasında olduğuna görə bir də yenidən izah etmək istədim. The present simple tense, indiki sadə zaman, buna qeyri-müəyyən zamanda deyilir. Təkrarlanan hərəkətləri bildirir. Necə? Siz hər gün səhər yemək yeyirsiniz, həftədə 5 və ya 6 gün dərsə gedirsiniz, işə gedirsiniz, həftədə 2 dəfə kursa gedirsiniz. Fərq etmir də, yəni təkrarlanan adət halını almış hərəkətləri bildirir. Hansı ki, siz bunu gün ərzində edirsiniz, həftədə edirsiniz, hər zaman etdiyiniz adət halını almış hərəkətləri bildirir. Bunu necə düzəltmək lazımdır? İlk öncə məsələrdən to hissəciyini atırıq, çünki to mağməqi bildirir. Mən danışmaq, sən danışmaq, o danışmaq deyə bilmədiyimizə görə və yaxud da mən etmək, sən etmək, o etmək deyə bilmədiyimizə görə mən edirəm, sən edirsən, o edirsən, o edir daha doğrusu dediyimizə görə tonu atırıq, mag-mag şəkilcisini atırıq. Və bu zaman üçüncü şəxsin təkinə, üçüncü şəxsin təki dediyimiz yəni he, she, it, yəni kişi, qadın və İnsan olmayan, yəni orta cins deyək, heyvanlar, əşyalar, bitkilər bu kimi şəxslər tək olarsa, bu zaman feilin sonuna s və ya es gəlir. Fərq etmir, yəni bu he də ola bilər, Orxan da ola bilər, she də ola bilər, Leyla da ola bilər, it də yazıla bilər cins olaraq, dog, cat, fərq etmir. Yəni tək bir şey görəndə feilin sonuna s və ya es artırır. Nə zaman s və es olur? Feilin sonu ss, o, x, sh, ch ilə bitərsə, biz o zaman es əlavə edirik. Digər hallarda isə s əlavə edirik. Misallarda yazmışam. Brush bilirsiniz ki, həm fırça deməkdir isim kimi, həm də feil kimi fırçalamaq deməkdir. Brush sözünün, yəni feilinin sonu sh ilə bitdiyinə görə artıq bayaq qeyd etdiyimiz kimi es artırılacaq. Eləcə də watch həm qol saatı deməkdir, isim kimi, həm feil kimi baxmaq deməkdir. Axırı ch ilə bitdiyinə görə es əlavə olundu. Eləcə də go feili axırı o ilə bitdiyinə görə es əlavə olundu. Gərək misallara. Biz dedik ki, adət halını almış hərəkətləri bildirir. Düzdür. İndi mən demək istəyirəm ki, tutaq ki, Azərbaycan dilində mən hər gün məktəbə gedirəm. Bunu ingilis dilində çevirəndə I go to school every day. Mən hər gün məktəbə gedirəm. Eyni misalı tək cinsində də, yəni kişi cinsində də verdim ki, yəni eyni misal tam aydın olsun sizə. He goes to school every day. O hər gün məktəbə gedir. We play in the park every day. Biz hər gün parkda oynayırıq. İndi bunu qadın cinsinəyə tək olaraq bildirdi. She plays in the park every day. O hər gün parkda oynayır. Murad likes eating fruit. Murad meyvə yeməyi xoşlayır. Leyla and Murad like eating fruit. Leyla və Murad meyvə yeməyi xoşlayır. Baxdığınız kimi burada like s artırmadım. Niyə görə? Çünki iki nəfər olanda bu artıq cəm saydığına görə feilə s artırmırıq. Feilə yalnız tək şəxs və ya əşya olduqda s artırırıq. Bunu digər tam aydın, yəni sual inkarına digər mövzularda izah edəcəm. Amma istəsək tam olaraq baxmaq, Present Simple'un ayrı videosu var, ona baxa bilərsiniz. Gəldik zaman zərflərinə. Zaman zərfləri zamanlara ayırmağımıza bizə kömək olur. Əgər diqqət etdinizsə, burada everyday qeyd etmişəm. Always, həmişə, usually, adətən, often, tez-tez, sometimes, bəzən, every day, hər gün, every week, hər həftə, every month, hər ay, every year, hər il. Bunu bir neçə misalda var. Mən sadəcə bir neçəsini qeyd etdim. Twice a week. Həftədə iki dəfə, once a month, ayda bir dəfə kimi bir neçə zaman zərfi daha var. Qaydaq öncəki səhifəyə. Aha, burada dinləmə var gördüyünüz kimi. O dinləməni sizlərə dinlə və təkrar et. Sizlərə səsləri öyrədir, deyiliş formasını öyrədir. İstədim ki, siz də dinləyəsiniz. Track 4. Listen and repeat. E.
River. Village. E. Hen. Egg. Bread. A. Potato. Animal. Often. Aha, burada sizin sözlerin değiş formasını size tam aydın olsun diye seslendirildi. Geldik çalışma 2'ye. Burada yeni sözler verildi. Write the words in your notebook. Sözleri öz defterinizi qeyd edin deyir. Bu sözleri mən lüğət olaraq hazırlamışam sizin üçün. Aha, geldik sözlərə. Sözləri öncədən, mətnimizdən öncə hər zaman kimi lüğətə qeyd edirəm ki, çünki sözləri öyrəndikdən sonra daha yaxşı olur, aydın olur mətni oxumaq. Ona görə ilk öncə sözləri təkrar edirik. Cousin, əmi dayım, uşağı. River, çay. Plate, boşqab. Uşaqlar, river, burada çay, yəni nəyə görə axan çay yazmışam? Yəni içən çay tidir, içdiyimiz çay. Uşaqlar, bunu səhv salmasın, nə axan çay? Yəni bildiyiniz meşədə olan çaydan söhbət gedir burada. Plate, boş qab. Bread, çörək. Cheese, pendir. Chicken, cücə, toyuq. Egg, yumurta. Potato, kartof. Children, uşaqlar. Like, xoşlamaq. Go, getmək, forest, meşə, always, həmişə, to play, oynamaq, often, tez-tez, our, bizim, but, amma ancaq deməkdir. Piknik, elə bildiyimiz kimi piknik edir. Eat, yemək, uşaqlı bu isim kimi yemək yox, yemək yeməkdən söhbət gedir. And və usually, adətən, different, müxtəlif. Have good time, yaxşı vaxt keçirmək deməkdir. Gəldik mətnimizə. Mətnimizi oxuyuram. Öncədən sözləri bildirdim ki, yəni sözləri artıq öyrəndikdən sonra mətni oxumaq daha rahatdır. Burada boşluqların özümüz dolduracağıq. Bunun dinləməsi var. İstəyən dinləməni edə bilər. Mən bugün dinləməsiz edəcəm. The children like to go for a picnic in the forest. Uşaqlar meşəyə piknik üçün getməyi xoşlayırlar. Yəni, for a-dan sonra piknik sözü qoyulmalıdır uşaqlar. It is very hot in summer in the village. Həmişə yayda kənd isti olur. Yəni, very-dən sonra hot gəlməlidir uşaqlar. But forests are good places on hot summer days. Amma meşələr isti yay günlərində yaxşı yerlərdir. Yəni meşəyə yaxşı yerlər, yəni sərin formada olduğuna görə deyir ki, meşəyə getmək daha yaxşıdır. Və hotdan sonra summer sözü olacaq. There's a forest near my uncle's house. Mənim əmmin evinin yanında bir meşə var. Yəni there's-dən sonra a-dan sonra forest meşə sözü olacaq. There's a river in the forest. Meşədə bir çay var. We often go to the forest for a picnic with my uncle and cousin. Biz əmim və əmim uşaqlarıyla meşəyə piknik üçün tez-tez gedirik. We have a very good time in the forest. Biz meşədə yaxşı vaxt keçiririk. We eat bread and cheese. Biz pendir və çörək yeyirik. My cousin like chicken and potatoes. Mənim əmim və əmim uşaq, üzr istəyirəm, əmim uşaqları kartof və cücə xoşlayırlar. I love green trees and red flowers. Mən yaşıl ağacları və qırmızı gülləri sevirəm. My cousin usually play different games in the forest. Mənim əmim uşaqları meşədə adətən müxtəlif oyunlar oynayırlar. Burada unutdum deməyin uşaqlar. Burada like-dan sonra chicken, at-dan sonra red flowers, different-dan sonra games sözü olacaq. Səsləndirmədən yəqin ki, bildiniz. We love the forest and rivers in our village. Biz kəndimizdə meşə və çayı sevirik.
İndi gəldik burada çalışma verib, çalışmanın sözləri verib, yerlərini səhv verib. Bunu biz düzəltməliyik. We, ilk öncə mübtəda və xəbəri tapdıqdan sonra uşaqla cümlə düzəltmək problem olmur. We-dən sonra we biz deməkdir. Have onun xəbəridir. Mübtəda xəbəri tapdıqdan sonra cümlə problem olmur qurmaq. We have a good time in the forest. Cümlə bu formada olacaq. Yəni biz meşədə yaxşı vaxt keçirdik. The weather. The weather bizim mübtədamız. Xəbərimiz hansıdır? Is-dir. The weather is cool. In summer. In the forest. Yayda meşə sərin olur. Yayda hava meşədə sərin olur. Bu formada cümlə tərcümə olunur. Sonra gəldik the children. Sonra xəbərimiz hansıdır? Go. Go-dan sonra özündən sonra to tələb edir. Ona görə olacaq to the village. The children go to the village on hot summer days. Uşaqlar isti yay günlərində meşəyə gedirlər. Üzr istəyirəm, kəndə gedirlər bu formadadır. To the village kənd gedir. Bir çalışma 5-də isə deyir ki, use, go, play, like, eat, love, have a good time in the present simple tense. Go, yəni getmək, oynamaq, xoşlamaq, yemək, sevmək, yaxşı vaxt keçirmək sözlərini, yəni fiillərini indiki sadə zamanda istifadə edərək. Raisa, send us about summer in your notebook. Öz yay haqqında, yəni öz yayın keçirməyin haqqında dəftərinə qeyd et. Yəni bu formada cümlə, bu sözlərdən istifadə edərək cümlələr yazmalısınız. Yaza bilərsiniz ki, I go to the village on hot summer days. In cümlədə istifadə edə bilərsiniz. We like eating fruit and playing in the village. Biz meyvə yeməyi və kənddə oynamağı sevirik. Bu kimi cümlələr yaza bilərsiniz. İnşallah ki, izahım aydın oldu. İstərdim bir daha lüğəti təkrar edək, sizdə tam aydın olsun. Cousin, əmi, dayı, uşağı, river, çay, plate, boşqab, bread, çörək, cheese, pendir, chicken, cücə, toyuq, egg, yumurta, potato, kartof, children, uşaqlar, like, xoşlama, go, getmək, forest, meşə, always, həmişə, to play, oynamaq, often, tez-tez, our, bizim, but, amma, picnic ilə picnic, to eat, yemək, and, və, usually, adətən, different, müxtəlif, have a good time, yaxşı vaxt keçirmək. İnşallah ki, videomu bəyəndiniz. Əgər bəyəndinizsə, abunə olmağı unutmayın. Hər hansı bir mövzunu izah etməyimi istəyirsə, rəy bölməsində qeyd etməyi unutmayın. Sağ olun.